Astanada Azərbaycan Türkiyə prezidentləri İlham Əliyev, Rəcəb Tayyib Ərdoğan və Pakistanın baş naziri Məhəmməd Şahbaz Şərif arasında üç tərəfli görüş keçirilib. Ümumiyyətlə, bugün prezident İlham Əliyevin Qazaxıstan paytaxtında bir sıra mühüm görüşləri olub. Hətta Çinlə Azərbaycan arasında qarşılıqlı əməkdaşlığa dair xüsusi birgə bəyannamə imzalanıb. Elə həmin sənədin detalları, o cümlədən görüşlərlə bağlı daha ətraflı məlumatı Astanaya ezam olunan əməkdaşlarımız Nəriman və Tacəddindən öyrənəcəyik. Axşamınız xeyir olsun Nəriman. Bugün nələr müzakirə olundu və hansı mesajlar verildi, sizi eşidək. Salam, Səlimin, axşamınız xeyir olsun. Astananın bu axşamı rəsmi şam yeməyindən sonra, liderlərin şərəfinə verilən rəsmi şam yeməyindən sonra bu cür atəşfəşanlıqla keçirir bu axşamını. Sammitin ilk gününü artıq geridə qoyduq və ilk gündə nələr yaşandı, bununla bağlı bir xülasə danışaq, məlumat ötürək tamaşaçılarımıza. Günün son görüşü Azərbaycan Prezidenti İlham Əliyev, Türkiyəli həmkarı Rəcəb Tayyib Ərdoğan və Pakistanın başnaziri Məhəmməd Şahbaz Şərif arasında keçirildi. Təxminən bir saata yaxın davam etdi. Az getmədi bu görüşün müddəti və bir xeyli məsələlərin müzakirə olunduğuna dair məlumatlar ala bildik. Görüşün hətta son 15 dəqiqəsi yalnız liderlərin üçlü görüşü kimi yadda qaldı. Son 15 dəqiqədə mühüm məsələlərin, daha mühüm məsələlərin müzakirə olunduğu ilə bağlı informasiyalar əldə edə bildik. Onsuz da Azərbaycan, Türkiyə və Pakistan arasındakı münasibətlər, qardaşlıq, strateji, tərəfdaşlıq münasibətləri bəllidir bütün dünyaya və bugün bu münasibətlər bir qədər də özünün daha irəli səviyyəsinə gedib çatdı deyə bilərik bugünkü müzakirələrlə. Bu müzakirələrdən əvvəl isə nələr danışıldı, kimlərlə görüşlər keçirildi? Günün əvvəlində Rusiya Prezidenti Vladimir Putinlə görüş var idi. Bununla bağlı artıq məlumatı təqdim etdik. Daha sonra Qazaxıstan Prezidenti Qasım Jomart Tokayevlə iki tərəfli görüşlərdən, iki tərəfli münasibətlərdən, eləcə də Şanxay Əməkdaşlıq Təşkilatı daxilindəki münasibətlərlə bağlı məsələlər müzakirə olundu. Sonrasında isə Çin Xalq Respublikasının sədri Si Jinpinlə olduqca mühüm görüş keçirildi Səlminə. Bu görüşün nəticəsi olaraq Azərbaycan-Çin strateji tərəfdaşlığına dair birgə bəyannamə imzalandı. Bu bəyannamədə bir sıra məqamlar yer alır. O məqamların ən vacib olanlarından bəlkə də birincisi, siyahıda ən öndə gələni iki ölkənin bir-birinin daxili məsələlərindən qarışmamağı, eləcə də siyasi, hərbi və digər məqamları özündə ehtiva etməsidir. Burada iqtisadiyyat, siyasət, turizm, təhsil, nəqliyyat və bir sıra digər məsələlər də yer alır bu mətnin içərisində. Ümumilikdə Səlimdə 36 bənd və yarım bəndlərdən ibarətdir bu birgə bəyannamə. Əslində, Azərbaycan bugünə qədər özünün Avropaya doğru, qərbə doğru siyasi xəttini artıq müəyyənləşdirilmişdi. Bu isə bugünkü Asiyanın ən böyük dövlətlərindən olan Çinlə belə bir birgə bəyannamənin imzalanması artıq rəsmi Bakının özündən şərqə doğru, Asiyaya doğru siyasi xəttinə də bir siyasi xəttini də dünyaya nümayiş etdirmiş oldu. Bugün ümumiyyətlə nəzərlər Astanadaydı, çünki Vladimir Putin Astanadaydı. Barəsində həbs qərarı verilən Vladimir Putin artıq uzun müddət ki, ölkəsini tərk etmirdi. Son bir neçə xarici səfərə çıxmaq şərti ilə Putini Moskvadan yaxud Rusiya sərhədləri daxilindən kənarda görmək mümkün deyildi. Amma tilsimi qırdı və Astanada Ərdoğanla uzun müddəti planlaşdırılan, amma heç cür baş tutmayan görüşü də reallaşdıra bildi. Ərdoğanla görüşdə nələr müzakirə olundu? Əsasən təbii ki, Ukrayna məsələsi idi gündəmdə. Ukrayna məsələsində Türkiyəni və şəxsən Ərdoğanın sülhdən yana olan mövqeyi onsuz da bütün dünyaya bəllidir. Taxıl sazişi və digər məqamlarla bağlı iki tərəfi bir araya gətirmək mövzusunda Ərdoğanın şəxsi Putinlə əlaqələri və digər amillər təbii ki, Türkiyənin, Ankaranın gücü də burada öz sözünü deyir. Türkiyə bu məsələdə böyük rol oynayır. Amma bugünkü görüşlərdə Ərdoğan-Putin görüşündə həm də Suriya mövzusu vardı. Bildiyimiz kimi Suriyada həm Türkiyə var, həm Rusiya var və təbii ki, orada da bu iki tərəfdaş ölkənin müzakirə etməli olduğu məsələlər var idi. Putin bugün həm də Si Jinpinlə görüşürdü Səliminə. Rusiya-Çin yaxınlaşmasına təbii ki, Qərb də
heç də isti yanaşmır. Bugün Rusiya təcrid olunub demək olar ki, dünyadan qərbin sanksiyaları sayəsində. Amma bugün Rusiya özünün, özü üçün daha yaxşı bir bazar tapıb deyə bilərik Çinin timsalında. Təbii ki, Xi Jinping Putin yaxınlaşmasına dünya heç də qərb xüsusilə və Vaşinqton əsasən belə deyə bilərik. Heç də isti yanaşmır və bunlar da hamısı siyasi proseslərdir, məlum məsələlərdir. Bu iki ölkə arasında, Rusiya ilə Çin arasında təkcə son dövrə nəzər salsaq, 227 milyard dollar həcmində ticarət dövriyyəsi var, amma burada təkcə ticarətdən getmir söhbət, bir sıra digər məqamlar da yer alır. Bir qədər Şanxay Əməkdaşlıq Təşkilatının nə olduğuna dair qısaca bir məlumat verək Sərminə. Bu təşkilat artıq regional qurum olmaqdan çıxıb, sərhədlərini aşıb və həm olduğu tərkibindəki ölkələrin ərazisi, həm də əhali sayına görə burada nəzərə alaq ki, Rusiya dünyanın ən böyük ərazisinə sahib dövlətdir. Çin ən çox əhalisi olan dövlətdir. Hindistan, Pakistan və təbii ki, bunlar öz-özlüyündə bu təşkilatı dünyanın qlobal təşkilatları sırasında çıxarmağa qadirdir. Azərbaycan bu təşkilatda nə kimi rol oynayır? Azərbaycan Şanxay Əməkdaşlıq Təşkilatında diyaloq tərəfdaşı rolunda o çıxış edir, amma Azərbaycanın burada mövqeyindən asılı olmayaraq, hansı üzlə iştirak etməsindən asılı olmayaraq, hansı sima ilə iştirak etməsindən asılı olmayaraq artıq öz sözünü deyib və qurucular, təşkilatın yaradıcıları və əsas üzvləri Azərbaycanın üzərindəki öhdəlikləri layiqincə yerinə yetirəcəyinə əmindirlər. 2022-ci ilin 16 sentyabrında belə bir sammitdə iştirak etmişdi. O vaxt Səmərqənddə idi bu görüş. O zaman da İlham Əliyev rəsmi başı mövqeyini konkret olaraq ortaya qoymuşdu. Sabah da belə bir çıxışın olması gözlənilir. Sabahki müzakirələrin sonunda 24 birgə sənəd bəyannamə imzalanacaq və sədrlik hazır ki, sədr olan Qazaxıstandan Çinə ötürüləcək. Bugünkü kimi sabahki günündə məsuldar keçəcəyə gözlənilir. Sabah nələr danışılacaq bununla da bağlı artıq sabaha gözləməliyik. Məlumatları istisiz çatdırmağa çalışacaq. Bugünü isə sağ olaşaq sizinlə və tamaşaçılarımızla Səlimlə.